Saatlarımız 22-ni göstərir. Deməli, Real TV-də ilkin xəbərin vaxtıdır. Qarşılaşdığı problemə çıxış yolu tapmayıb, bizə ümid bağlayanlar, ekrana yaxın əyləşin. Bugün də olduqca maraqlı və dinamik bir efir izləyəcəksiniz. Odur ki, yaxın dəqiqələr ərzində eşidib görəcəklərinizə qısaca nəzər salaq. 29 yaşlı qadın mədə kiçiltmə əməliyyatından 25 gün sonra öldü. Zaqatalada qarayaraya yoluxma faktı qeydə alındı. Romanada film kimi hadisə, iddiaya görə evə çağrılan usta bir neçə günün içində 100 min manatla birlikdə yoxa çıxdı. Son günlər müşahidə olunan kəskin istilərdən sonra sabah yağış yağacaq. Zabrat sakinləri isə park həsrətindədir. Ucu bucağı görünməyən boş ərazidə park salınmasını istəyən sakinlərin arzusu reallaşacaqmı? İlkin xəbərə sona kimi baxsanız, bundan da xəbər tutacaqsınız. Beləliklə, başladıq. Bugün Zaqatala rayonu Fadarlı kəndində 3 sakinin qarayara xəstəliyinə yoluxma şübhəsi qeydə alınıb. Bu barədə Səhiyyə Nazirliyi və Təbib birgə məlumat yayıb. İzləyək. Zaqatala rayonu Faldarlı kəndinin 3 sakini iyunun 7-sində qarayara diaqnozu şübhəsi ilə Bakı şəhəri klinik tibbi mərkəzinə hospitalizasiya olunublar. Xəstələrdən birində qarayara diaqnozu təsdiqlənib, tibbi protokola uyğun olaraq onun müalicəsi davam etdirilir. Bu barədə Səhiyyə Nazirliyi və Tibb Ərazi Bölmələrini İdarə Etmə Birliyinin birgə məlumatında deyilir. Digər iki şəxsdən isə qarayara şübhəsi ilə laborator müayinə üçün nümunələr götürülüb və onlar xüsusi təhlükəli infeksiyalara nəzarət mərkəzinə göndərilib. Artıq ərazi üzrə Qigiyena və Epidemiologiya Mərkəzi, Qida Təhlükəsizliyi Agentliyinin regional bölməsi, Zaqatala Heyvan Sağlamlığı və Baytarlıq Xidmətləri İdarəsi, rayon polis idarəsinin əməkdaşları tərəfindən Faldarlı kəndində müvafiq tədbirlər görülüb və bu xəstəliyin ocağı lokallaşdırılıb. Qarayara xəstəliyi zoonoz infeksiyadır və insandan insana ötürülmür. Paytaxtın Sabunçu rayonu Bakıxanov qəsəbəsində bədbəxt hadisə baş verib. 29 yaşlı gənc qadın mədə kiçiltmə əməliyyatından 25 gün sonra daxili qanaxmadan vəfat edib. Əməliyyat keçirən 29 yaşlı qadın evə buraxıldıqdan sonra ölüb. Hadisə Sabunçu rayonu Bakıxanov qəsəbəsində qeydə alınıb. Paytaxt sakini 1995-ci il təvəllüdlü Ülkər Səxavət qızı Fərzani bir neçə gün əvvəl mədə kiçiltmə əməliyyatı olub. Daha sonra evə buraxılan Ülkərin səhhətində hansısa problem yaşanmayıb. İyunun 6-sında axşam saat 18 radələrində onun halı qəfil pisləşib. 29 yaşlı Ülkər Sabunçu rayonu Bakıxanov qəsəbəsi Sülh küçəsində valideynləri və qardaşı ilə birgə yaşadığı evində vəfat edib. Hadisənin təfərrüatlarını öyrənmək üçün sözü gedən ünvana yollandıq. Mərhumun ailə üzvləri və yaxın qohumları məlumat verməkdən imtina edərək çəkilişə icazə vermədilər. Biz də onların kədərinə hörmətlə yanaşaraq ərazidən uzaqlaşdıq. Qeyd edək ki, 1995-ci il təvəllüdlü Ülkər Səxavət qızı Fərzani təxminən 25 gün əvvəl Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasında mədə kiçiltmə əməliyyatı keçirib. İlkin məlumatlara əsasən onun ölümünə səbəb daxili qanaxma olub. Müvafiq ekspertiza aparıldıqdan sonra mərhum elə yaşadığı qəsəbədə yerləşən qəbristanlıqda torpağa tapşırılıb. Hazırda faktla bağlı Sabunçu rayon prokurorluğunda araşdırma aparılır. Davam edirik. Çoxumuz bu ifadəni tez-tez eşitmişik. Əşi, xeyri özgəyə yox, elə öz yaxınıma verərəm də. Bu prinsiplə gör qonşusunu evinə usta çağıran Ramana sakini Ramella Cəfərovanın başına film kimi hadisə gəlib. Evinə gələn usta bir neçə gün sonra yoxa çıxıb. Tək yoxa çıxan usta olmayıb. Nə hikmətlisə, evdəki 100 min manat da qeybə çəkilib. Ətraflı reportaj izləyək. Hal-hazırda atası hardadır? Atası hardadır? Atardan kişi neynisən? Necə neyləm? Mən evimə girəm. Evdə oğurluq o eləyir. Atardan atardan kişi neynisən sən? Ağzım mərfətlə danış. Mərfətlə danış dedim. Mərfətlə dedim danış. Tərbiyəsiz. Polis gəlib tarzdan aparacaq. Mərfətlə danış. Siz mərfətdən hörmətli bizim üstümüzə göndərmişsiniz yalanla. Siz ondan sonra sizi gizlətmişdilər. Niyə gizlətmişdi sənə?
Evinə usta adı ilə çağırdığı qonşusu bir neçə saatin içində mənzilindən 100 min manat oğurlayaraq yoxa çıxdı. Hər halda ilkin xəbərə müraciət edən şikayətçi Ramella Cəfərova belə iddia edir. Qaydaq lap əvvələ. Təxminən 2 il bundan öncə, daha dəqiqliklə desəm, 2022-ci il noyabrın 23-də evində təmir işləri aparmaq üçün usta axtarışında olduğunu deyən Ramella xanım, xeyri özgəyə yox, elə qapı bir qonşuma verim prinsipi ilə qonşusu Tarzan kişiyə təklif edir ki, evində usta kimi işləsin. Bu təklifdən çox keçmir ki, Tarzan usta evdə öhdəliyinə götürdüyü təmir işlərinə başlayır. Müsahibim deyir, usta evimizə gələn ilk gündən hər şey qaydasında olub. Yəni, ilk 3 gün heç bir problem yaşanmayıb. Vaxtı-vaxtında işinə gəlib gedən ustanın ev sahibindən günlərdir əmək haqqı istəməməsi Ramella Cəfərovada biraz şübhələr yaradıb. Növbəti gün, yəni təmir işlərinin 4-cü günündə ev sahibəsi ustaya bütün ailə üzvləri ilə birlikdə axşam ad günü şənlikləri nəyinə gedəcəyini deyir. Ustanın işini bitirdiyi halda yubanması müsahibimin ötən gündən yaranan şübhələrini daha da qətiləşdirir. Bir sözlə nə olursa bundan sonra olur. Artıq hava qaralmışdı, 6-ya bir neçə dəqiqə qalmış. Mən artıq qapını bağlayıb çıxanda dedi ki, mənə pul verərsiniz biraz. Dedim ki, zəhmət haqqı kim, burası pul versən. Dedim, usta, mən artıq qapını bağlayıram, pul qaldı otaqda. 1-2 dəqiqə əvvəl desəydi, sizin pulunuzu verərdim də. Bir də qapını açıb içəri daxil olub pul vermək istəmirəm. Yəni girmək istəyirəm, artıq qapını bağlayıram. Sabah səhər-səhər gələrsiniz, pulunuzu verərəm. Onlar dedi ki, bəli, əlbəttə ki, onlar sabah verərsiniz. Və biz hamımız qonaqlığa gedirik və restorana gedirik. Restoran da saat 6-dan 11-ə qədər, hamı belə bilir ki, 11-ə qədər bitir də. Demək, 11-15 dəqiqə, mən də şübhə olduğum üçün, mən orada artıq tez qayıtmışdım. 11-ə qalmış, 15 dəqiqə gəldi ki, artıq girir, bütün ev talan olubdu. Toplum harsa mənə 100 mindən çox zərər vurubdu bu insan. Ad günündən qaydan zaman talan edilmiş evi ilə qarşılaşan müsahibim çaşbaş vəziyyətdə olduğunu və 28 ildə yaşadığı evində bir dəfə belə olsun oğurluq hadisəsi ilə qarşılaşmadığını deyir. Ailəni sarsıdan əsas səbəb isə oğurlanan məbləği nəvəsinin əməliyyatı üçün toplamasıdır. Hadisə baş verən ərəfədə nəvəsinin əməliyyatına hazırlaşan Ramella xanımın da, ailənin də bütün ümidləri puç olur. Çarəsiz qalan Ramella xanım oğurluğun baş verdiyi gündən Tarzan Hümbətovun da ərşə çəkildiyini deyir. Odur ki, müsahibim əlində çıraq, Allahın verdiyi hər gün evində çalışan ustanı axtarmaqla məşğuldur. Hümbətova Tarzan, demək, 2 ildir də, üç il müddətinə bu adam güya ki, yoxdur, itkin düşüb və hələ də tapılmır. Pulu uğradığı gündən qaçıb gedib bilmirəm və hansı cəhənnəmdədir. Gözüm yolda qalıb ki, başı batmış, nə vaxt gəlin mənim 100 min manatımı qaytaracaq və nəvəmin gözümüzün yaşı quruyacaq, nəvəmi əməliyyata aparacaq. Digər tərəfdən müsahibimdə şübhə yaradan başqa məqamlar da var. Ustanın hadisədən xeyli keçməsinə baxmayaraq evdəki iş ləvazimatlarını hələ də gəlib götürməməsi və gördüyü işin haqqını tələb etməməsi ailənin bütün nəzərlərini şübhəli kimi onun üzərinə çəkir. Yo, əgər düz adam idisə, gəlib əşyalarını götürərdi. Unudub getdiyi əşyanı gəlib götürəydi. Pulunu işlədiyi, pulu gəlib götürəydi. Pulum yoxa çıxan kimi o yoxa çıxdı. Pulum yoxa çıxan, necə oldu pulum yoxa çıxan kimi bu insan da yoxa çıxdı. Və unudub getdiyi əşyaları geri gəlib götürmədi. Axşam məndən pul istəyən insan necə gəlib işlədiyi işinə, əmək haqqısını almadı. Bayaqdan qonşum deyə evində işləyən ustanın adını çəkən Ramella xanımdan qonşusunun hansı evdə yaşadığını soruşduq. Oranın yolunu artıq göz yumlu gedib tapıram, amma nə fayda deyən müsahibimə bir də bizimlə həmin qapıya üz tutmağı təklif etdik. 3 ildir bu qapıya gəlirəm və 3 ildir mən bu qapıda göz yaş dökürəm, heç bir mənası nəticəsi yoxdur və hər kəs bilir. Açın, ayın yazı qapını. Qapını üzümüzə açan Tarzan kişinin oğlu olduğunu deyən bu şəxs özünü təqdim etməsə də suallarımızı cavablamağa elə təzəcə hazırlaşırdı ki, tərəflər arasında yaranan fikir ayrılığı mübahisəyə səbəb oldu. Mənim üçün də daşıqlarım küçənin ortasında qalım. Niyə? Necə niyə? Sən kimi adamın işini niyə gəlib görməlidir? Necə qalam ki mən? Sonra deyəcək, mənim işimi gör. Kimi şəhərləmiş? Hal-hazırda atası hardadır? Atası hardadır? Tarzan kişi neynisən? Necə neyirəm? Mən evimə girəm. Evdə uğurluq o eləyir. Sən Tarzan kişi neynisən sən? Ağzı məhvətlə danış dedim. Məhvətlə dedim danış, tərbiyəsiz. Polis gəl Tarzanı aparacaq. Məhvətlə danış.
Hər iki tərəf yaranan vəziyyətdə özünü haqlı gördüyündən başlanan bu mübahisə saatlarla davam edənə oxşuyurdu. Odur ki, çox yubanmadan məsələ ilə bağlı Daxili İşlər Nazirliyi ilə əlaqə saxladıq. Nazirliyin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev bildirdi ki, Sabunçu rayon polis idarəsində müraciət əsasında cinayət işi başlanılıb. Vətəndaşın evindən pul vəsaitinin oğurlanması ilə bağlı müraciət əsasında Sabunçu rayon polis idarəsində cinayət işi başlanılıb. Hazırda istintaq araşdırmaları davam etdirilir. Ənənəmizə sadiq qalaraq hər iki tərəfi dinləyib, hər iki tərəfə söz haqqı verdik. Kimin haqlı, kimin haqsız olacağı isə müvafiq qurum tərəfindən veriləcək qərardan sonra aydın olacaq. İlkin xəbərə baxırsınız. Bu yerdə sizə qaynar xəttimiz olan 055-510-0202 nömrəsini xatırladım. Sosial problemləriniz, həmçinin qarşılaşdığınız yanğın, qəza və qətl hadisələri ilə bağlı günün 24 saatı bizə məlumat verin. Problemlərinizi operativ şəkildə işıqlandırıb, onun həllinə nail olmağa çalışacağıq. Amma bir faktı da unutmayın ki, bizim operativliyimiz məhz siz tamaşaçılardan asıldı. Onu da deyim ki, biz problemi göstərməklə qalmırıq. Ya yerində, ya da qısa zamanda nəticəni də siz tamaşaçılara təqdim edirik. Son günlər ölkə ərazisində müşahidə olunan toz kütlələrinin axını artıq dayanıb. Qarşıdakı günlərdə isə isti havanı yağış əvəzləyəcək. İyunun 1-dən etibarən sinoptik şəraitlə əlaqədar olaraq cənub-şərq istiqamətli hava küləkləri şimal-qərb istiqamətli küləklə əvəz olundu. Bunun nəticəsində ölkə ərazisinə daşınan toz kütlələri artıq dayandı. Avtomatik stansiyalardan əldə edilən məlumata əsasən tozun miqdarı norma daxilindədir. Bunu real açıqlamasında Milli Hidrometeorologiya Xidmətinin rəis mavini Gülnarə Abbasova bildirdi. Qeyd edim ki, fasilələrlə biz 4 gün ərzində tozlu hava şəraitini müşahidə etdik. Bu günlərdə ən yüksək konsentrasiyalar Bakı şəhəri üçün 3,5 dəfə normadan artıq olmuşdur, qeydə alınmışdır. Bu isə özlüyündə, deyək ki, risk qrupuna daxil olan insanlar üçün diskomfort hava şəraitidir və həmin günlərdə risk qrupuna daxil olan insanların açıq havada olmaları tövsiyə edilmir. Milli Hidrometeorologiya Xidmətinin Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşat Məmmədova isə real açıqlamasında bildirdi ki, iyunun 8-i və 9-u Bakıda və Abşeron yarımadasında hava əsasən yağmursuz olacaq. Lakin iyunun 8-də gecəyə doğru yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Mülayim şimal qərb küləcək. Havanın maksimal temperaturu 28-33 dərəcəlik isti olacağı gözlənilir. Bölgələrdə də 8-i və 9-unda fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda yağıntıların leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, gecə saatlarında isə yüksək dağlıq ərazilərdə sulu qara keçəcəyi ehtimal olunur. Mülayim şərq küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın maksimal temperaturu Aran rayonlarında 30-35, dağlıq ərazilərdə isə 15-20 dərəcə isti olacaq. Və sonda sizə Zabrat qəsəbəsindən xəbər verim. Bu qəsəbədə yaşayanlar asudə vaxtlarını keçirməyə yer tapa bilmirlər. Park sarıdan bəxtlərinin gətirmədiyini deyən sakinlər son çarə kimi ilkin xəbərə üz tutublar. Ətraflı könül danışacaq. Uşaqlarımızın oynamağa yeri yox, gəzməyə yeri yox. Uşaqlar bana qalır torpaqla, qumla. Məsələn, hamımız götürür uşaq gəzməyə. Çıxan kimi cümurlar o zibillərin yanına, torpağa, qamışlığa, əli kəsilir, nə uşaqdır. Özümüzün dincəlməyə yeri yox. Bax, çıxırsan heç nə. Gəlir, bax, orada gördünüz zibil qutuları, qamışlıq, ağcaqənət, heç nə yoxdur. Bax, özünüz fikir verin, bax, gedir orada. Gəl, o tikanlığa cümur uşaq deyir, bax, gözümüzdən yayılan kimi gedirlər. Ancaq bütün günü uşağın gəzməyə, oynamağa yeri yoxdur. Böyük də yerdir, qəşək bir baxca salınlar, xahişimiz. Odur ki, bizə park salınsın, bir dənə baxca tikilsin uşaqlarımızın gələcəyi üçün. Q
Körpələr üçün oynamağa yer, böyüklərə istirahət üçün məkanı olmayan sakinlər Sabunçu rayonu Zabratiki Məsəti Gəncəvi 30 ünvanında yaşayanlardır. Yaşayış massivi 2009-cu ildə salınıb. Zamanla sakinlərin sayı artıb və hazırda burada minlərlə ailə yaşayır. Yəni, minlərlə ailənin üst tutacağı abad bir yer, toplaşıb dərdləşəcəyi bir məkan yoxdur. Odur ki, körpələr bax beləcə quru yerdə, toz torpağın arasında böyüyür, yaşlı nəslin nümayəndələri isə hansısa qonşunun qapısı önünə yığılaraq bu dərdin nə zaman çözüləcəyi barədə giləylənirlər. Göz dağına dönən, boy-ha-boy qamışlığa bürünən boş sahəyə isə baxaraq sadəcə köks ötürürlər. Xəyallarında buranın gözəl, kiçik parka döndüyünü, az yaşlıların oyun elementlərində oynayaraq qahqaha çəkdiklərini fikirləşirlər. Real həyatda isə körpələrin qamışlıq arasında, zibillikdə oynama gerçəyi ilə qarşılaşırlar. Acı, amma həqiqətləri olan bu vəziyyətdən isə artıq çıxış yolu tapmağa çalışırlar. Deyirlər ki, paytaxtımız günü-gündən gözəlləşir. Bizdə də yer desən var, istək desən o da var. Bəs nəyə görə sakinlərin park arzusu gerçəkləşmir? Biz də bu məhəllənin sakinləri istəyirik ki, biz də çıxaq, öz uşaqlarımızı aparaq parkda gəzdirək. Mən özüm yəni şəxsən 2 uşaq atasıyam. Axşam işdən gəlirəm, uşaqlar deyir ki, parka gedək. İndi hər saatda alınmır ki, aparıb şəhərdə gəzdirmək. Amma biri var evimizin qabağında olsa, yəni rahat çıxıb gəzərik də, əylənərik də. Həm cavan uşaqlardır, balaca uşaqlardır, böyük nəsildir. Oturarlar, istirahat eləyərlər. Biz baxırıq ki, müxtəlif məhəllələrdə abadlaşdırılma işləri gedir. Biz də istəyərdik ki, bizim də məhəlləmizdə yəni, o cür abadlaşdırılma işləri geçsin, yəni, müəyyən qədər məvacib ayrılsın və işlər də görülsün. Bizim bu zonada, bu yaşayışçılar üçün istirahət zonası lazımdır. İstirahət zonaları bizim yaşadığımız ərazidən çox uzaqdadır. Gedib gələ bilmirlər, uşaqları apara bilmirlər, uşaqların istirahət eləməyə yeri yoxdur. Xahişimiz budur ki, bizim bax, bu boşluq sahədə, bu qamışlıqda bir gözəl park salınsın, uşaqlar, ağsaqqallar, yaşlılar orada istirahət eləsin. Sakinlər ünvanda müəyyən işlər görməyə çalışıblar. Ağaclar əkib, səhralığa bənziyən ərazidə kölgəlik yaratmağa çalışıblar. Amma sözü gedən Məhsəti Gəncəvi 30-da aidiyyatı qurumlar tərəfindən əməli işlərin görülməsinin vacib olduğunu deyirlər. Xüsusi bax əhmişik ağaçları, bax məhlənin hamısı əziyyətlə bu ağaçlardakı kölgələnsin bu körpələr. Veteranlar üçün bir daldanacaq olsun, bir yer olsun, günümüzü keçirdək. Günümüz qalıb bax bu deyil, belə günün altında bilmirik nə qayırıq. Bir kölgənəcək yox, bir daldanacaq yox. Neçə dəfələrlə mən təsadüf körpə uşaqlarının bu sebeti burada Allaha and olsun. Yürüb gedib anasından, valideynindən tez mən yürüb gedib o körpəni bu sebetin qaldırmışım. Bax yer, yurt nə buradadır. Daş ki, bəli, yıxılırlar, yaralanırlar. Belədir vəziyyətdə. Sakinləri dinlədikdən sonra Sabunçu rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, qeyd olunan məsələ ilə əlaqədar nəzərinizə çatdırırıq ki, Zabrat qəsəbəsinin Məhsəti Gəncəvi küçəsində park salınması üçün vətəndaşlar tərəfindən təklif olunan ərazi xüsusi mülkiyyətdə olan torpaq sahəsidir. Gələcəkdə qəsəbə ərazisində müvafiq qurumlar tərəfindən torpaq sahəsi ayrıldığı təqdirdə park salınması nəzərdə tutulmuşdur. Təəssüf ki, sakinlərə şad xəbər verə bilmədik, amma ən azından istəklərini aidiyyatı quruma bildirmiş olduq. Düşünək ki, nə zamansa Məhsəti Gəncəvi 30 ünvanında yaşayan sakinlərin park xəyalı gerçək olar. Bu, sizə bugünə və bu həftəyə təqdim edəcəyim sonuncu reportaj idi. Bugünlük biz ayrılan vaxt burada başa çatdı. Unutmayın ki, problemlər hər zaman var. Onlardan çıxış yolunu isə biz göstəririk. Verişimizin təkrarı növbəti gün saat 13:30-da olacaq. Sizinlə mən idim, İlkin Abbas. Salamat qalın.